İyunun 2-sində Fransanın paytaxtı Paris'te vəfat edən Azərbaycanın xalq rəssamı Toğrul Nərimanbəyevin haradı? Fransada yoxsa Azərbaycanda dəfn edilməsə qalmaqalına nəhayət ki son qoyuldu. Fransa məhkəməsi öz qərarını açıqladı. Daha ətraflı məlumatı Toğrul Nərimanbəyevin həyat yoldaşı Sevil Nərimanbəyevə çatdıracaq. Təxminən saat 12-nin yarısında bizə məhkəmədən cavab gəldi ki, rəssamın harada dəfn edilməsinə ancaq həyat yoldaşı qərar verə bilər. Hakim mənim Toğrulla hansı münasibətdə olduğumun əsas olmasını yox, bizim oğlumuzun doğum şəhadətnaməsində onun atasının Toğrul olduğunu xüsusilə vurğuladı. Qarşı tərəf mətbuata məqalənin olduğunu və bu məqalədə Toğrulun Şuşa şəhərinə getmək istədiyindən bəhs etdiyini açıqladılar. Amma hakim bunun Toğrulun Şuşada basdırılmaq istəməsinə heç bir aidiyyəti olmadığını söylədi. Mənim vəkilim dedi ki, mən dəfn təşkilatına yaxın 24 saat ərzində müraciət edə bilmərəm. Çünki qarşı tərəfin bu müddət ərzində apellyasiya məhkəməsinə müraciət hüququ var. Vəkilim mənə onsuz da bu məhkəmədə bizim xeyrimizə qərar veriləcəyini dedi. Artıq Toğrulun dəfn ediləcəyi yer müəyyənləşdirilib. Onu Parisin Saint-Ouen Parisien qəbristanlığında torpağa tapşıracağıq.